son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Bugün Paris yaxınlığındakı Bretigny-sur-Orge şəhərində yerləşən bir məscid naməlum şəxslər tərəfindən hücuma məruz qalıb. Axar nöqtəz xəbər verir ki, bu barədə şəhər mediası məlumat yayıb. Şübhəlilər avtomobillə məscidin qapısını sındırıb, namaz zalına yağın söndürən maye töküblər. Cinayətkarlar bir nəfər sakinin onları görməsindən sonra ərazidən uzaqlaşıblar. Daha sonra polis onların istifadə etdiyi avtomobili yandırılmış halda tapıb. Koronavirusla bağlı təhsildə yeni dövr qeyri-müəyyəndir. Ona görə də şikayət ap havasından irəliyə düşüncə ap havasına keçməliyik. Yeni Sabah nöqtəz xəbər verir ki, bunu təhsil naziri Emin Əmrullayev deyib. Nazir eyni zamanda müharibədə iştirak edən gənclərin təhsil haqqlarından azad edilmələri üçün hər hansı addımların atılıb-atılmaması ilə bağlı məsələyə də aydınlıq gətirib. Onun sözlərinə görə bəzi ölkələrdə bu qəbildən olan şəxslər üçün müəyyən güzəşlər var. Düşünürəm ki, hazırda ölkəmiz prosesin həl ortasındadır. Zəfər əldə edilib, ancaq prosesin nəticələri qiymətləndirilir. Azərbaycan dövləti hər zaman vətəndaşı üçün müvafiq şərait yaradır. Təbii ki, müharibə veteranlarının da layiqli şəkildə əməyinin qiymətləndirilməsi məndə heç bir şübhə yaratmır. Qazilərlə bağlı məsələyə status kimi baxmalıyıq. Həmin vətəndaşlarımızın hansı statusa malik olması və nə kimi güzəşlərə sahib olması müəyyənləşdirilməlidir. Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramovla Rusiyalı həmkarı Sergey Lavrov arasında telefon danışığı olub. Publika nöqtəz xəbər verir ki, bu barədə Rusiyanın Xarici İşlər Nazirliyi məlumat yayıb. Məlumata görə Xarici İşlər Nazirliyinin rəhbərləri Dağlıq Qarabağ münaqişəsinin nizamlanması ilə bağlı üçtərəfli bəyanatın reallaşdırılmasını müzakirə ediblər. Tərəflər bu ilin 9 noyabrından Rusiya, Azərbaycan və Ermənistan liderlərinin bəyanatının icra edilməsinin gedişatını, həmçinin gündəlikdə duran regional və beynəlxalq məsələləri ayrıca müzakirə ediblər. Rusiyanın Xarici İşlər Nazirliyinin tərəfindən telefon danışığının nəticəsinə əsasən xəbərində deyilir. Noyabrın vətənə xəyanət günü elan edilməsi məsələsini müzakirə edirik. Axar nöqtəz xəbər verir ki, bunu çiçəklənən Ermənistan partiyasından deputat Nayra Zöhrabyan deyib. Paşinyan bizdən 8 may aldı. Şuşanın azad olunması ilə bağlı 3 qat bayramımızı uğurladı. Bu səbəbdən 10 noyabrı xəyanət günü kimi qeyd etməliyik. Bu günü matəm elan etməliyik, Zöhrabyan bildirib. Qeyd edək ki, bugün Azərbaycan Prezidenti İlham Əliyevin imzaladığı iki sərəncamla 27 sentyabr anım, 10 noyabr isə zəfər günü elan olunub. Rusiya, Azərbaycan və Ermənistan liderlərinin Qarabağla bağlı 9 noyabrda imzaladıqları birgə bəyanat ardıcıl şəkildə icra olunur. Pravda nöqtəzin xəbərinə görə, bu barədə Rusiya Prezidenti Vladimir Putin Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının onlayn iclasında çıxışı zamanı bildirib. O, hərbi əməliyyatların dayandırılması, tam ateşkəsə nail olmaq və sabitləşmə prosesinə başlamaq üçün Rusiyadan güclü vasitəçilik səylərinin tələb olunduğunu vurğulayıb. Rusiya dövlət başçısı təməz xətti və Laçın dəhlizi boyu Rusiya sühməramlı qüvvələrinin yerləşdirdiyini xatırladıb. Vladimir Putin qeyd edib ki, hazırda əsas məsələ hərbi əməliyyatların baş verdiyi bölgədə yaşayan və bundan təsirlənmiş insanlara birgə yardım etmək, qaçqınların geri qaytarılmasını, dağıdılmış infrastrukturun bərpasını, dini və mədəni tarixi abidələrin qorunması ilə bağlı humanitar məsələlərin həllinə kömək göstərməkdir. Qarabağ müharibəsi zamanı Paşinyan, Əliyev, Ərdoğan və Putin arasında bəzi gizli razılaşmaların olduğu barədə erməni mətbuatının tirajladığı məlumatlar tamamilə yalandır. Bunu rusiyalı politolog Igor Korotchenko Axar nöqtəz açıqlamasında deyib. Onun sözlərinə görə bu axmaqlığı erməni kütləvi informasiya vasitələri uydurublar.
Rusiya yalnız sülh məramlı təşəbbüs çərçivəsində hərəkət etdi. Moskva münaqişəsinin sülh yolu ilə həll olunmasını və Qarabağda hərbi əməliyyatların dayandırılmasını müdafiə etdi. Şuşa şəhəri üzərində nəzarəti itirməsindən sonra Ermənistan ordusunun müqavimət perspektivinin yox olduğu şəraitdə İrəvan Moskvanın vəsitəçiliyi ilə Bakının şərtlərini qəbul etdi. Başa düşmək lazımdır ki, müharibənin dayandırıldığı nəzərdə tutan razılaşma ilə Azərbaycan ərazi bütövlüyünü bərpa etdi. Dağlıq Qarabağın heç bir statusu yoxdur və olmayacaq da. Bura Azərbaycan ərazisidir. Məhz bu səbəbdən Dağlıq Qarabağ münaqişəsi ilə bağlı bir iri nöqtə qoyulduğunu da deyə bilərik. Qarabağ məsələsinə bir tərəf ola bilmədiniz. Oxu24.com-un xəbərinə görə, NATO-ya üzv ölkələrin xarici işlər nazirlərinin bugün telekonferans formatında keçirilən toplantısında Fransa və Yunanistan xarici işlər nazirlərinin Qarabağ münaqişəsi ilə bağlı Türkiyəni tənqid etməsinə Türkiyə xarici işlər naziri başçısı Mövlud Çavuşoğlu belə cavab verib. Bu barədə Türkiyə diplomatik mənbələrindən CNN Türkiyə verilən məlumatda qeyd olunub. Diplomatik mənbələrdən o da bildirilib ki, NATO-ya üzv ölkələrin xarici işlər nazirləri başçıları toplantısında Türkiyənin təcrid edilməsi haqqında deyilənlər həqiqətdən uzaqdır. İclasda Yunanistan, Fransa və Amerika Birləşmiş Ştatları üçlüyünün Türkiyəyə yönəlmiş hücumları Almanya, İngiltərə, İtaliya, İspaniyanın xarici işlər nazirlərinin başçıları tərəfindən dəstək ala bilməyib, deyə bildirilib. Noyabr tarixli üç tərəfli bəyanatdan sonra Rusiya sülhməramlıların əhatəsində özünü güvəndə hiss edən Dağlıq Qarabağdakı separatçıların rəhbəri Arai Karutyunyan özü kimi terrorçuları Xankəndiyə toplamağa davam edir. Redaktor.az xəbər verir ki, Arai Karutyunyan bugün sosial şəbəkədə yazdığı xəbərdə bildirib ki, Vitali Balasanyanı Dağlıq Qarabağ bölgəsindəki işğalçı rejimin Təhlükəsizlik Şurasının katibi postuna təyin edib. Arai Karutyunyan, Mane Vanya Tadilyan adlı erməni qadını isə Dağlıq Qarabağ separatçılarının Əmək, Sosial Məsələlər və Mənzil Naziri vəzifəsinə gətirib. Xatırladaq ki, əslən Əsgərandan olan Vitali Balasanyan Azərbaycan torpaqlarının işğalında fəal iştirak edib. O, Qarabağdakı soyqırımı cinayətlərinin ən qatı iştirakçılarındandır. Dağlıq Qarabağda separatçıların diviziya komandiri Müdafiə Nazirinin müavini olub. Görünən odur ki, Arai Karutyunyan Azərbaycan ordusunun Qarabağdakı işğalçılara verdiyi dərsdən hələ ki nəticə çıxarmayıb. Bugün Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı üzvlərinin dövlət başçılarının video formatda konferansı keçirilib. Konkret nöqtəz, Moskovski Komsomolets qəzetinə istinadən xəbər verir ki, video konferansda maraqlı anlar yaşanıb. Məsələn, Belarus prezidenti Lukashenko 30 dəqiqəlik çıxışı zamanı bütün dövrlərdə, xüsusən də son siyasi böhranın ən pik həddində, Moskvanın ona verdiyi dəstək barədə bir kəlmə də olsun danışmayıb. Bu isə Vladimir Putinin heç də xoşuna gəlməyib. Bu vəziyyətdən Nikol Paşinyan lazımınca yararlanıb. Belə ki, Ermənistanın baş naziri çıxışı zamanı Qarabağ münaqişəsinin həllində vasitəçilik etdiyi üçün Rusiyaya və şəxsən Putinə təşəkkür edib. Onun sözlərinə görə, Qarabağdakı vəziyyət tədricən sabitləşir, lakin hələ də həll olunmamış bir sıra təcili vəzifələr var. İlk növbədə əsil vəkilovların mübadiləsi, habelə cəsədlərin qaytarılması. Erməni tərəfi bu istiqamətdə fəaliyyətini gücləndirməyə hazırdır və Azərbaycanın qarşılıqlı addımlarını gözləyir. Əvvəllər Paşinyanı bəyənmədiyini açıq şəkildə büruzə verən Vladimir Putin bu dəfə ondan razı qalıb və bunu çıxışında da sezdirərək Paşinyanı Lukashenko və digər liderlərə sətiraltı nümunə göstərib. Rusiya prezidenti deyib ki, Ermənistan baş naziri bir müddət əvvəl böyük şəxsi cəsarət tələb edən çətin qərarlar qəbul etməli idi. O bunu çox böyük qətiyyətlə etdi. Putin hətta həmkarlarını, Paşinyana və onun komandasını açıq şəkildə dəstək olmağa çağırıb. Görüşümüzdə iştirak edənlər məsuliyyətin dərəcəsini bu cür başa düşməli və lazımi anda bu məsuliyyəti öz üzərlərini götürməyə bacarmalıdırlar. Bəli, Paşinyan son 2 ayın siyasi gərginliyindən sonra bu gecə ilk dəfə rahat yata bilər, çünki bir zamanlar bəyənmədi ağasında nəhayət ki, maladəs ala bilib.
Erbikanın Dağlıq Qarabağa elzam olunmuş jurnalisti Aleksandr Atasuntsev Öxu Moskva radiosunu Xankəndidə gördüklərindən danışıb. Onun sözlərinə görə, sakinlərin demək olar ki, hamısında silah və partlayıcı var. Kiminsə çoxdan qalan qumbarası, bir başqasının avtomatı və s. Biz məsələn Xankəndində olanda, avtomobillə gedəndə könüllünün yanında avtomat var idi. Maşının içində hər yerdə patronlar dağılmış vəziyyətdə idi. Sülh məramlılar bizi nəzarət məntəqəsində saxlayanda silahı gördükdən sonra onun qeydiyyatdan keçib keçmədiyini soruşdu. Təsdiq cavabı alandan sonra bizi buraxırdı, deyə jurnalist təəccüblə bildirib. Rusiya Federasiyasının sülh məramlı kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilib. Bununla da Dağlıq Qarabağ ərazisində erməni silahlı qüvvələri olmamalıdır. Rusiya jurnalistin ermənilərdə kifayət qədər silah olması və bunun qarşısının sülh məramlılar tərəfindən alınmaması suallar doğurur. Paşinyana qarşı olan erməni müxalifəti sabah baş nazir namizədinin adını açıqlamaq niyyətindədir. Publika.az xəbər verir ki, bu barədə Interfax məlumat yayıb. Bildirilib ki, Ermənistanın keçmiş baş naziri və müdafiə naziri Vazgen Mikhailovich Manukyan keçid hökuməti qurulacağı tədqirdə müxalifət tərəfindən Ermənistanın baş naziri vəzifəsinə namizəd göstəriləcək.